Mənim tutduğum pəhriz sırf həkimlər tərəfindən göstərilmiş bir pəhrizdir ki, mənə yemək olmaz nə? Məsəl üçün, əgər bunlar təbii deyilsə, onun içində qatqılar varsa, nə bilim, ədviyyatlar varsa, onu yemək olmaz. Qalan hər bir şey mənə yemək olar. Hamısını yeyirsən axı iş vurasın. Mən onu deyirəm də. Hamısını yeyir, deyir ədviyyat bu. Axı verilişdə başqa nə edeyim? Gəlim oturum, hörmətsiz deyirəm ki, mənə fettuccini, fettuccini, nə mi pişirdin, Alfredo'dur, nə idi? Fettuccini Alfredo'dur onun adı. Fettuccini nədir, bilmirəm indi. Makaron, belə deyək də, bizim adi makaronlarımızı pişirib qoyub qabımızı, fettuccini qoyub adını. Short kentdən gəlib deyib ki, mənə tvarok deyəsiz bundan sonra, kəsmikdir mənim adım. Bu da fettuccini qoyub makaronlar. Fettuccini deyəndə, özün demədi ki, mən İngiltərədə oxuyanda, nə bilim, orada bir dostum yedi, adı büyüdü. Fettuccini qaymağı burada qalmışdı. İndi gəlib deyirsən ki, bir yemək düşmüşdü. Sadəcə o fettuccini burnundan tökmək lazım deyil də, deyir, o qədər yiyirsən, o qədər yiyirsən. 5 il, 5 il deyəndə bilmirdim, burnundan tökəcəkdi. Yəni, Türkan qeyirsən mi də burada, Ramid və Nicad, sualım sizədir. Mən oyun başlayanda dedim, flag oturum yanımda. Yəni, bayraq. Yəni, bayraq o mənada ki, bayraq hər bir ölkənin, hər bir millətin rəmzidir. Yəni ki... Mən əsməyənə görə deyəndə, əsiz. Biz bayraq iki tərəfli olur. Belə də baxsan eynədir, belə də baxsan eynədir. Ona görə də əsməyənə deyəndə. Gəlin, onu başqa bir şeyinə əlavə, qeyri sən maddandıraq. Mən flag deməyinə də bir açıqlama gətirmək istəyirəm ki, İtalyan pomidoru, nə bilim, İngiliz xiyarı, nə bilim, Amerikan peçeniyası. Afrikadan nə olabilir? Flagı da ona görə deyir ki, bu Azərbaycan dilin zadını biraz sətin bilir. Diskrifin nəsə belə-belə şeylər deyil, nəsə deyil, o da flag deyil. Diskriminasiya. Dünən diskriminasiya deyirdi. Gözəl sözü, qəşəkdir. Yəni, qeyri səmimidir mi Nicad Türkan? Yox, çox iyi. Sırf kameraya işləyir məncə. Sırf kameraya işləyir. Hə, çünki bir də mən elə vəziyyətə gətirir ki, yəni desinlər ki, xəstədir, niyə onun üstünə gedir, amma... Nicad, biri var ki, mən kamera sönəndən sonra götürüm burada hansısa bir ədviyyatlar yiyeyim, biri də var ki, kamera qarşısında mən məcburam bunu yeməyə. Veriliş qutaracaq sabahları, mən gedib yenə də öz pəhrizdə arqayik yeməyimi yiyəcəm. Türkan, səni qeyri səmimlikdə ittiham eləyirlər. Cavabını eşitmək istəyirəm. Üç gün ərzində bir insanı gözəl tanıya bilməz Nicad. Mən məcburam bunu yeməyə. Mən 10 gündə olsa, bu verişə gəlmişəmsə, kim nə pişirsə, belə bir deyiliş var bizimdə. Bizdəki daşdan yumuşaq nə verdilərsə, kimisə evində qonağımsa, mən yeməliyəm. Məzmur deyilsin. Nə Ramidgildə, nə Nicad sizdə, mən deməmişəm ki, duzsuzdur, necə ki siz mən dediniz, ət azdır. İnanmıram. Pomidor yoxdur, nə bilmə yoxdur. Olabilə sürədə sən bu söz deyəsən, kadr arxasında o səs verməndə başqa sözlə deyə bilərsən. Sən hələ səs verməni görməmsən, ona görə də danışmam.